İkinci mif ondan ibaret idi ki, Ermeni askeri cesurdur ve istenilen müharibede galip gelebilir. Biz bu mifi de darmadağın ettik. Ermeni askeri feraridir, korkaktır. Ve onlar özleri itiraf edirlər ki ve itiraf ettiler ve bu da sübut olundu ki, müharibə dövründə 10 min ferari olmuştu Ermənistan ordusunda. Azerbaycan ordusunda bir dənə də olsun ferari olmamıştır. Yani bu miflə darmadağın edildi. Erməni əskəri feraridir.